Xoş gördük, ilin xalqı bu həftədə başa çatdı və ilin sonuncu şənbəsində diqqət yetirəcəyimiz əsas məsələlər bunlardır. Ad gününü adətən qaçqın və məcburi köçkünlərlə keçirən dövlət başçısı niyə bu il onu məhz əsgərlərin yanında qeyd etdi? Dəmir yumruqdan dəmir addımlara, Azərbaycanın növbəti hədəfləri nə olmalıdır? Çayda balıq yan gedər. Boris Johnson qalstukundakı balıqlarla kimi trollamaq istəyirdi? Bu həftənin əsas hadisəsi nə idi? Bir Azərbaycanlının, xüsusilə də sosial şəbəkə istifadəçisi olan bir Azərbaycanlının nöqteyi nəzərə ilə baxsaq, yəqin ki, dövlət başçısının ad günü. Amma ona görə yox ki, cənab Ali Başkomandan növbəti doğum günü idi. Ona görə ki, cənab İlham Əliyevin öz ad gününü necə, harada keçirməsi, başdan başa diqqət edilməsi vacib rəmziliklərlə doluydu. Bunların bəziləri açıq nəzərə çarpırdı, digərləri o qədər də yox, amma bütün hallarda həmin gün sosial şəbəkədə az qala hamının prezidenti təbrik etməsi ona olan xalq sevgisinin necə yüksək bir dərəcəyə çatdığını göstərirdi. Praktik olaraq hər kəs dövlət başçısının ad günü ilə bağlı nəsə bir xoş söz, fikir, qeyd yazmışdı. Belə mənzərə adətən böyük bayramlar zamanı müşahidə olunur. Maraqlıdır ki, adətən sosial şəbəkə trolları belə səmimiyyəti anlaya və qəbul eləyə bilmədikləri üçün təbrik yazanları cırnatmağa çalışaraq, onsuz da prezident sizin bu yazdıqlarınızı görmür. Tipli kinayələrlə replik atırlar. Əlbəttə, sadə vətəndaş prezidentə təbrik yazanda məqsədi heç də dövlət başçısının onu oxuması deyil. Bu, sadəcə sevginin, etimadın, rəğbətin ifadəsidir. O da aydındır ki, milyonlarla təbriki oxumaq heç fiziki olaraq da mümkün deyil. Amma həmin günün sonunda dövlət başçısının olduqca səmimi müraciəti göstərdi ki, onun sosial şəbəkədə yazılanlardan çox gözəl xəbəri var. Doğum günü münasibəti ilə mənə çox sayılı təbriklər göndərilir, məktublar göndərilir. Bütün bu təbrikləri göndərən insanlara təşəkkür bildirirəm. Bu müraciətin özü də prezidentin lider və insan portretinə çox vacib cizgiydi. Dövlət başçısı növbəti dəfə göstərdi ki, o özünü sadə insanlardan kənarda görmür və tutmur. Xalqdan biri hesab eləyir və bu cür də yaşamağa çalışır. Xüsusilə də vətən müharibəsindən sonra ölkədə və dünyadakı nüfuzunun olduqca yüksəlməsinə, dünya miqyaslı lider statusunun dəmir-beton konstruksiya ilə möhkəmlənməsinə baxmayaraq, dövlət başçımız sanki bundan sonra daha da sadələşib, sadə xalqla daha da yaxınlaşıb, qələbə sanki rəhbərlə xalqı doğmalaşdırıb, hətta ailə üzvlərinə çevirib. Lider İlham Əliyev nə qədər böyüyübsə, İnsan İlham Əliyev bir o qədər sadələşib. Hətta danışığı da sadə xalqın danışığına o qədər yaxınlaşıb ki, son aylarda hamımızın leksikonu ondan eşitdiyimiz iti qovan kimi, cəhənnəmə getdi, görbəgör oldu, başlarına dəysin, bəs nə oldu kimi ifadələrlə zənginləşib. Halbuki indiyə qədər biz cənab prezidenti adətən rəsmi, siyasi, diplomatik ütüdən keçirilmiş nitqlərlə tanıyırdıq. İndi onun xarakterindəki sadələşmə, səmimiləşmə, danışığındakı xəlqiləşmədə də aşkar duyulur və sadə insanlara son dərəcə ləzzətli gəlir. Baxın, Fransa parlamentinin deputatları, Belçika, Hollandiya parlamentlərinin deputatları, baxın, sizin sevimli ermənilər nə ediblər bu torpaqlarda? Açın xəritəyə baxın. Ensiklopediya baxın, görün, Zəngilan rayonu hansı ölkənin tərkib hissəsidir? Qubadlı rayonu, qətnəmələr qəbul edirsiniz. Başınıza dəysin bu qətnəmələr. Azərbaycanı ittiham edirlər. Bu, cənab Ali Başkomandanı anlamaq üçün son dərəcə vacib detaldır. Adətən öz yerində olmayan, tutduğu vəzifə ilə düz gəlməyən şəxslər hansısa ciddi uğurlardan sonra özləri haqqında çox yüksək fikirlərə düşür, sadə xalqla aralarında sədlər ucaldır, böyüklük manyasına qapılırlar. İlham Əliyev də tam əksini müşahidə edirik. O, bütün dünyanı heyrətə salan qələbəyə həm sərkərdə, həm diplomat kimi memarlıq edib adını tarixin şərəf lövhəsinə yazdırandan sonra əksinə, nəinki böyüklük manyasına qapılmayıb, hətta bir qədər də daha təvazökar, səmimi olub. Onunla sadə insanların arasında olan sonuncu formallıq, rəsmiyyət divarları da dağılıb. Əsgərlərə uşaqlar deyə müraciət edəcək qədər. Salam uşaqlar. Sağ ol. Nə var, nə var, necəsiniz? Çox sağ olun. Xidmət necə keçir? Əla, əla. Çox yaxşı.
Gəlin uşaqlar, gəlin. Hoş gördük. Bu müraciət o deməkdir ki, mən burada Ali Baş Komandan yox, sizlərdən biriyəm. Sizin kimi əsgərim. Bu müraciəti biz efirdən görəndə bəlkə də səmimiyyət dərəcəsini qiymətləndirməkdə çətinlik çəkə bilərdi. Bəlkə də kimlərsə siyasətçi fəndi kimi qəbul edərdilər. Amma əvvəla İlham Əliyev karyerası ərzində heç vaxt elə üsulları əl atmayıb. Yəni, özünü sırf siyasətçinin davranış tərzi tələb eləyir deyə olmadığı kimi göstərməyə çalışmayıb. İkincisi, məhz indi reytinginin stratosferin üst qatlarına çatdığı bir dövrdə İlham Əliyevin ümumiyyətlə imic xalları toplamağa ehtiyacı yoxdur. Ona görə də o, insan kimi bəlkə də ən təbii obrazını məhz indilərdə göstərir. Səmimiyyət atmosferi videolardan bəlkə tam duyulmaya da bilər, amma yerində canlı ünsiyyət zamanı bu o qədər aydın, nüfuz edici olub ki, əskərlər çəkinmədən Ali Baş Komandanla zarafatlar dediblər. Xanlı qəsəbəsində bir eybəcər erməni adı veriblər. Gördülər bizim gücümüzü. Hesab edirlər ki, əbədi bizim torpaqlarımızda oturacaqlar, bizə meydan oxuyacaqlar. Səbrimiz tükəndi, dedim ki, irəli. Var olun, var olun. Prezidentin ad gününü əskərlərin arasında keçirməsində başqa bir çox maraqlı, simvolik detal da var idi. İndiyə qədər də o ad gününü heç vaxt evdə keçirmir, son illərdə isə bir qayda olaraq qaçqın və məcburi köçkünlərin arasında olurdu. Xüsusilə də onlara yeni mənzillərin verilməsi, yaxud yeni evlərin təməlinin qoyulması tədbirlərində. Və hər dəfə də deyirdi ki, bu evlər müvəqqətidir, biz sizi əsl doğma yurd yuvanıza qaytaracaq. Bu il isə həmişə öz ad günündə məcburi köçkünlərin arasında olan prezident əskərlərin arasındaydı. Niyə? Çünki daha Azərbaycanda məcburi köçkün yoxdur. Bəli, prezident yenə də onlarla görüşüb deyə bilərdi ki, gördünüzmü, mən sizə söyləmişdim ki, yurd yuvalarınıza qayıdacaqsınız. Amma o belə etmədi. O, həmin yurd yuvalara birinci özü getdi, o yurd yuvaları düşməndən azad eləyən əskərlərlə görüşdü və bununla sanki dedi ki, qələbəni əskərimizin öz ad gününə hədiyyəsi kimi qəbul eləyir. Bu ad gününün həmin günün iki qəhrəmanı, iki tərəfi var idi. Ali Baş Komandan və ona dünyanın ən böyük hədiyyəsini verən Ali Baş Əskər. Yaşasın Azərbaycan əskəri! Qarabağ! Prezidentin işğaldan azad edilmiş ərazilərə necə bələdçilik etməsinə baxanda, onun bu torpaqlara, kəndlərə, çaylara, dağlara necə də yaxşı bələd olması ilə bağlı istər-istəməz xoş bir heyrət hissi yaranır insanda. İlk dəfə gəlməyinə baxmayaraq, dövlət başçısı azad olunan rayonlarda hər yeri tanıyır, detallı məlumatı var. Hiss olunur ki, o bu əraziləri xüsusi öyrənib, araşdırıb. Hardan və necə? Sualının cavabını isə az sonra biləcəyik. Bu da yəqin ki, bazar çayıdır. Çünki Qubadlının bir tərəfindən Həkəri çayı axır, digər tərəfdən buradan görsənir. Körpü görünür. Körpü baba buradan. Digər tərəfdən bazar çay. Buna Bərgüşət çayı deyirlər. Bu da Qəziyan kəndi. Bax, ermənicə nəsə yazıblar orada deyən. Sökmək lazımdır bunu. Gəlin, sökün bunu. Bu kadrlar ermənilərə çox möhkəm təsir edib. Onlar özlərinin müxtəlif media orqanlarında bunu qərəzli şəkildə Azərbaycan prezidentinin güya dağıdıcılığa meyli kimi yozmağa çalışırlar. Utanmazlıq doğrudan da dəhşətli keyfiyyətdir. Bir tərəfdə sağa-sola göz işlədiyicə uzanan dağıntılar, xaraba qalmış şəhərlərin, kəndlərin silsiləsi var və bunu edənlər özlərini qədim mədəni xalqın nümayəndələri sayırlar. Amma digər tərəfdə bunu edənlər öz yurdunu həmin vəhşiliyin izlərindən təmizləməyə çalışan şəxsin hərəkətini dağıdıcılıq kimi qələmə verməyə çalışırlar. Erməni həyasızlığının hüdudsuz olduğunu bilsək də, onlar hər dəfə bu sərhəddi bir az da genişləndirərək insanı heyrətləndirməyi bacarırlar. Aydındır ki, ermənilərə sadə dildə desək, od qoyan, öz dillərində yazdıqları toponimi Azərbaycan prezidentinin ayaqlarının altında görmələridir. Amma təkcə bu da yox. Onlar üçün daha ağrılısı odur ki, bunu həmişəlik, əbədi olduğunu anlayırlar. Bu haqda Qubadlıda qaldırdığı Azərbaycan bayrağının yanındakı çıxışında dövlət başçımız da çox aydın mesaj verdi. Biz Ermənistan faşist dövlətini, terror dövlətinin belini qırdıq və bugün məcbur olub, bizim qabağımıza diş çöküb,
və düzgün nəticə çıxarmalıdır. Və Ermənistan cəmiyyəti düzgün nəticə çıxarmalıdır. Revanş hissi ilə yaşayacaqlarsa, onların axırı pis olacaq. Əgər bir güllə o tərəfdən bura dəysə, 5 kilometrdir buradan Ermənistan sərhədinə, bir güllə bura dəysə, onları elə günə salarıq ki, ümumiyyətcə öz adlarını unudacaqlar. Ermənilər revanş hissi ilə yaşayırlar, bu faktdır. Hazırda revanşizm onlar üçün milli eksistensiallıq ideologiyasına çevrilməkdədir. Yəni, milli varlıqlarının mənasını gələcəkdə qisas almaqda görürlər. Azərbaycan prezidenti də həm bununla bağlı xəbərdarlıq edir, həm də bildirir ki, biz bunu bilirik və hazırlaşacağıq. Daha doğrusu, hazırlaşırıq da. Bu, gələn ilin büdcə müzakirələri zamanı da özünü göstərdi. Beləliklə, Azərbaycan hərbi xərclərini artırır və bu erməni tərəfdə həm çaşqınlıq, həm də vahimə doğurub. Demək, Azərbaycanda qalib tərəfin arxayınlığı yaranmayıb və yaranmayacaq. Ölkəmiz yaxın gələcəkdə də ən müasir silahlarla silahlanmağa və hərbi əzələlərini gücləndirməyə davam edəcək. Və indiki qüvvələr nisbətini yeni koordinat sisteminin başlanğıcı kimi qəbul etsək, Ermənistanın heç vaxt Azərbaycana nəinki çatmaq, hətta yaxınlaşmaq imkanı da olmayacaq. Azərbaycanın hərbi gücü hər zaman onlardan qat-qat artıq olacaq. Bu isə o deməkdir ki, Azərbaycan prezidentinin onları elə günə salarıq ki, ümumiyyətlə öz adlarını unudarlar sözləri emosiyalara deyil, soyuq məntiqə ölçülüb biçilmiş strategiyə əsaslanır. Bu müharibə bizə hər şeydən əlavə düşmənimizi tanıtdı. Biz bilirdik ki, onlar nə qədər riyakar, xəbis, yalancıdırlar. Düşməni tanımaq qələbənin yarısıdır. Qalan yarısı isə onunla qarşılaşmağa əvvəlcədən hazırlaşmaqdır. Bu ikisi bir yerdə o deməkdir ki, tam olaraq gələcəkdə də ermənilərin bizə qalib gəlmək üçün heç bir şansları qalmır. 44 günlük vətən müharibəsi çox mifləri dağıtdı. Onlardan biri dövlət başçımızın da hər zaman təkrarladığı erməni ordusunun güya yenilməzliyi mifidir. Bu mif məqsədli şəkildə bir tərəfdən Ermənistanın əhalisini sakitləşdirmək, arxayınlaşdırmaq, digər tərəfdən də Azərbaycan tərəfini gələcəkdə müharibədən çəkindirmək üçün quraşdırılmışdı. Hadisələr göstərdi ki, ermənilər özləri buna inanıblarmış, amma Azərbaycan yox. Bu isə ikinci mifi dağıdır. Biz elə bilirdik ki, ermənilər ağıllı xalqdırlar. Düzdür, onların yalancı, mifaman, qəddar və qansız olduqlarını bilirdik, amma axmaq saymırdıq. Ermənilərin axmaqlıqlarını biz bu müharibədə kəşf etdik. Hələ də onlar durmadan deyirlər ki, məğlub olmalarının səbəbi Türkiyədə, Rusiyada, Pakistanda, Marsdan gələnlərdə, daha kimlərdə, kimlərdədir. Bunu demirlər ki, əgər Rusiyanın sülhməramlı təşəbbüsü olmasaydı, indi nə haldaydılar? Yəni, özlərinin zəifliyinin də, bizim gücümüzün də real səbəblərini izah etməyə əvəzinə miflər uydurmaqda davam edirlər. Burada maraqlı olan başqa bir nüans da var. İstənilən müharibə təkcə əskərin, silahların, texnikaların yox, həm də və daha vacibi ağılların savaşıdır. Çünki əskəri də, silahı da, texnikanı da strategiya və taktika hərəkət etdirir. Strategiya ilə taktikan isə ağıl müəyyən edir. Relief üstünlüyü və təbii şəraitin %100 ermənilərin tərəfində olmasına baxmayaraq, bizim qalib gəlməyimizin əsas səbəblərindən biri də budur. Onlar Azərbaycanın taktika və strategiyasını düzgün hesablaya bilmədikləri üçün məğlub olublar. Yəni, bu həm də ağılın axmaqlıq üzərində qələbəsidir. Ali Baş Komandanımız Qubadlı əməliyyatının bəzi detallarını danışdıqca, burası daha aydın görünürdü. Qubadlı rayonunun və Qubadlı şəhərinin azad edilməsi bizə böyük strateji üstünlük təmin edirdi. Çünki Qubadlıdan sonra növbəti istiqamət Laçın rayonuydu. Hər gün döyüş əməliyyat planları təsdiq edilirdi mənim tərəfimdən və hər gün görülmüş işlərə yekun vurularaq məsələ təhlil edilirdi. Cənab prezidentin sözlərindən qismən aydın olur ki, Şuşanın azad edilməsi əməliyyatına başlamaq üçün Azərbaycan ordusu hansı taktiki gedişlərdən istifadə edib və erməniləri necə çaşdırıb, yanıldıb. Əvvəlcə bizim hərbi birləşmələrimiz Laçın rayonunun cənub hissəsində yerləşən Güləbird, Səfiyan, Türklər kəndlərini azad eləyərək strateji yüksəklikləri ələ keçiriblər. Nəticədə Laçın dəhlizi ordumuzun atəş nəzarətinə düşüb. Düşmən bizi bu tərəfdən gözləyirdi. Çünki təbii ki, düşmən bilirdi ki, Şuşa azad edilməmiş müharibə dayana bilməz. Və düşmən hesab edirdi ki, Laçın rayonunun canıb hissəsini biz götürəndən sonra bu tərəfdən Şuşaya gedəcəyik. Biz də bilirdik ki, düşmən bizi orada gözləyir.
Biz Şuşa'ya başka yoldan gittik. Onların gözlemediği yoldan geçtik. Ve bugüne kadar da onlar inanabilmirler nece bizim kahraman asker ve zabitlerimiz o dağlardan, derelerden, meşelerden geçerek Şuşa'ya yakınlaşıp ve Şuşa'nı işgaldan azad edip. Bu, həqiqətən də əsl sərkərdə məharəti və müdrikliyi ilə planlaşdırılmış əməliyyat strateji düşüncənin təntənəsidir. Ermənilər ilk növbədə məhz bu müstəvidə, düşüncə, təfəkkür, ağıl meydanında məğlub olublar. Biz onların davranışlarını oxuya bilmişik, onlar bizi proqnozlaşdırmağı bacarmayıblar. Dünya hərb tarixində həm sırf ağıl hesabına, həm də güc üstünlüyü sayəsində qazanılan qələbələrə xeyli misallar var. Ayrı-ayrılıqda güc və ağıl ikisi də qələbəni təmin edən faktorlardır. Bizdə isə ikisi də üzvü surətdə birləşdiyi üçün qısa vaxtda düşməni darmadağın etmək mümkün oldu. Güc ayrılıqda heç də həmişə hər şeyi həll eləmir. Daha zəif orduların ağıllı planlaşdırma və parlaq strategiya hesabına özündən güclülərə qalib gəlməsinə dair xeyli misallar çəkə bilərik. 44 günlük müharibə zamanında əgər ermənilər bizdən daha ağıllı hərəkət etsəydilər, son nəticə geniş anlamda dəyişməsə belə, ən azından bəlkə müharibə daha da uzanar, Azərbaycanın itkiləri çoxalar, dünya birliyi məsələyə daha dərindən qarışar və sonda çətin proqnozlaşdırılan bir durum yaranardı. Bu tamamilə mümkün idi, hətta ermənilər özləri də etiraf edirlər. Amma belə olmadı, çünki erməni axmaqlığı Azərbaycan ağlının qarşısında nokauta düşdü. Azərbaycan tərəfi ortaya elə parlaq strategiya qoydu ki, detalların çoxunu biz hələ də bilmirik, amma... Müharibə zamanı apardığımız işlər bugün aparıcı ölkələrin ali hərbi məktəblərində öyrənilir. Bu haqda məndə dəqiq məlumat var. Bizim xarici tərəfdaşlarımız bu məlumatı bizə çatdırıblar ki, ən inkişaf etmiş ölkələrin ali hərbi məktəblərində Azərbaycanın döyüş taktikası, bizim əməliyyatlar öyrənilir və bu müasir döyüş taktikasıdır. Bizə qədər dünyada heç kim bu taktikadan istifadə etmir. İşğaldan azad edilmiş torpaqlara ayaq basarkən dövlət başçımızın mütləq məscidlərə də baş çəkməsinin çox rəmzi bir anlamı var. Çünki məscidlər təkcə dini ibadət məkanları deyil, həm də Azərbaycan ruhunun, Azərbaycanın mənəvi mövcudluğunun daşıyıcılarıdır. Görünür, məhz buna görə düşmən məscidlərə qarşı xüsusilə qəddar davranıb Azərbaycanın ruhunu həmin ərazilərdən silmək üçün. Zəngilanda dövlət başçımızın ziyarət etdiyi məscidə baxanda onu bu hala salanların barbarlığını heyrət etməmək olmur. Amma bu barbarlıq Azərbaycan ruhunu həmin torpaqlara qayıtmasına əngəl ola bilməsə də, diplomatik müstəvidə ermənilərin və onları müdafiə etmək istəyənlərin əleyhinə işləyəcək. UNESCO, bax bura, bura gəl. Gəl gör. Avropa Şurası. Səssiz qalma. Gəl, gör buranı. Bütün məscidlər dağıdılır. Yəni, məscidi dağıtmaq olar. Məscidi dağıtmaq deməli cinayət deyir. Nə qədər bu ədalətsizlik davam edəcək? Nə qədər bu riyakarlıq davam edəcək? Bu ikili standartlar davam edəcək? Bu İslamofobiya nə qədər davam edəcək? Bunu dağıdan erməni olub. Özündən mədəni millət obrazı yaratmağa çalışan və bəzi xarici himayədarları tərəfindən belə qəbul edilən mədəni adam bunu edər. Mədəni adam məsciddə donuz saxlayar. Bütün dünya bunu görsün. O cümlədən dünya müsəlmanları görsünlər. Və müsəlman ölkələrinin xalqları görsünlər. Bunu törədən ölkə ilə hansı dostluqdan söhbət gedə bilər? Ermənistan öz əməllərinə görə hərb meydanında cavab verib, amma hüquq, diplomatiya, eləcə də informasiya meydanlarında döyüşlər davam edir. Yenə də Azərbaycanın tam üstünlüyü ilə. Çünki bu sahələrdəki döyüşlərə də dünyada ilin lideri olan və artıq çoxlarının bunu etiraf etdiyi şəxs başçılığı edir. O, artıq bütün dünyada seçilən və gücü etiraf olunan bir şəxsiyyətdir. Dünyaya baxsaq, ümumiyyətlə, liderlərin qarşılarına qoyduqları məqsədlər də kiçilib, həll etdikləri problemlər də özləri də cılızlaşırlar. Məsələn, bu həftə Britaniyanın baş naziri Boris Johnson ölkəsinin son 4 ildəki ən böyük problemlərindən birini həll elədi. Bu nə idi?
Brexit məsələsində Avropa Birliyi ilə razılığa gələ bilməmək. Yəni, Britaniya Avropa Birliyindən çıxmağına çıxır, amma necə çıxmaq məsələsini həll edə bilmirdilər. Çünki onun bir hissəsi olan Şimali İrlandiya ümumiyyətlə birliyi tərk etmək istəmirdi. Bu məsələni yoluna qoymaq üçün Brüssel backstop adlanan plan təklif edirdi. Yəni, Şimali İrlandiya ilə Britaniyanın arasında gömrük keçidi yaratmaq. Bununla da London razılaşmırdı, çünki belə vəziyyət onsuz da adadan aralı olan Şimali İrlandiyada ənənəvi separatçılıq meyillərini daha da gücləndirə bilərdi. Bundan başqa, ikinci problem buydu ki, bir halda ki ayrılırıq, tutduğumuz balıqları necə bölüşdürəcəyik? 4 ildir ki, Londonla Brüssel tutacaqları kilkə və skumbriyanı bölüb qutara bilmirdilər. Sonda bu ağır problem yoluna qoyulanda isə Boris Johnson Avropa Birliyini trollamaq üçün mətbuat konferansına üstündə balıq şəkilləri olan qalstukla çıxdı. Hərçənd tamamilə mümkündür ki, Johnsonun qalstukundakı balıqlar çayda yan geçsinlər, çünki indi də Şotlandiya Britaniyanın Avropa Birliyindən çıxmasına etiraz olaraq özü Birləşmiş Krallıqdan ayrılmaq üçün referendum keçirmək istəyir. Dünyanın böyük ölkələrində liderlər, bax belə-belə işlərlə məşğuldurlar. Amma həqiqi güclü liderlər öz ölkələrini böyük olmağa doğru aparırlar. Təkcə dəmir yumruqla yox, həm də dəmir addımlarla. Cənab İlham Əliyev Azərbaycanı dəmir addımlarla hələ çox qələbələr aparacaq. Həmin günləri görmək üçün sadəcə səbirli və möhkəm olmaq lazımdır. Möhkəm olun.